Dövlət Sərhəd Xidməti Erməni Təxribat Diversiya Qrupunun zərərsizləşdirilməsi, qrupun 200 günün saxlanılması barədə məlumatı təksib edib. Bəzi sosial media səhifələrində Zəngilan rayonu ərazisində dövlət sərhəddində Ermənistan Silahlı Qüvvələrinin Təxribat Diversiya Qrupunun Azərbaycan ərazisinə keçməyə cəhd göstərərkən zərərsizləşdirilməsi və qrupun 200 günün saxlanılması barədə məlumatlar yayılıb. Dövlət Sərhəd Xidmətindən bildirilib ki, bu məlumatlar həqiqətə əks etdirmir. Stat. Ermənistanla dövlət sərhəddində vəziyyət stabildir və bölmələrimizin tam nəzarət altındadır. Statın sonu.